Nazirlər Kabineti Azərbaycan Respublikasında 2020-ci il dekabrın 14-dündən xüsusi karantin rejiminin sərtləşdirilməsi haqqında qərarında dəyişiklik edib. Qərara əsasən, müddətli həqiqi hərbi xidmətə çağırılan şəxslərin yaşadıqları və olduqları yerdən hərəkətinə Azərbaycan Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin çağırış vərəqəsi və ya tibbi müayinədən keçmək üçün göndərişi əsasında hərbi xidmətdən tərxis olunan şəxslərin yaşadıqları və olduqları yerə gəlməsinə isə onların hərbi bileti və müvafiq hərbi hissə tərəfindən verilmiş vərəqə əsasında yol veriləcək. Dekabrın 24-də Prezident İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının Cəbrayılın azad olunmasına görə medalı ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Respublikasının Cəbrayıl rayonunun işğaldan azad olunması uğrunda aparılmış döyüş əməliyyatlarında iştirak edərək şəxsi igidlik və şücaət göstərmiş 12523 hərbi qulluqçu Cəbrayılın azad olunmasına görə medalı ilə təltif edilib. Bu medala layiq görülən hərbi qulluqçuların 4-ü general-leytenant, 8-i general-mayordur. Mehdiyev İlham İsmail oğlu general-leytenant Mirzəyev, Hikmət İzzət oğlu general-leytenant Nağıyev, Əfqan Vəli oğlu general-leytenant Vəliyev, Kərim Tofiq oğlu general-leytenant Bağırov, Ramin Sabir oğlu general-mayor Bərxudarov, Mayıs Şükür oğlu general-mayor, Kərimov Anar Təvəkkül oğlu general-mayor Məhərrəmov, Axşin Ramiz oğlu general-mayor Zayev, Mübariz Balağa oğlu general-mayor Seyidov Kənan Əli Hüseyn oğlu general-mayor Sultanov Ağamir Əzizxan oğlu general-mayor Tağıyev Rəsul Afiq oğlu general-mayor.